salam olsun. Han Əli Rəhmət var. Ey vətən qurbanları, bizdən salam olsun sizə. Səncərin aslanları, bizdən salam olsun. Han Əli Rəhmət başına. Ey vətən qurbanları, bizdən salam olsun sizə. Sən gəlin aslanları, bizdən salam olsun sizə. Sən gəlin aslanları, bizdən salam olsun. Əmin olur göyə. Siz həmin azadəsiz, meydana getdiz gəlmədiz. Ermənilər cənginə, mərdanə getdiz gəlmədiz. Bu vətən eşqiləsiz, meydanə getdiz gəlmədiz. Dərdlərin dərmanları, bizdən salam olsun. Nizəyə dərdlərin dərmanları, bizdən salam olsun. Salam olsun. Sən səhvə qurban. Ey vətən qurbanları, bizdən salam olsun sizə. Sən gəlin aslanları, bizdən salam olsun sizə. Sən gəlin aslanları, bizdən salam olsun sizə. Allah hamımızdan razı olsun. Allah sizi sevsin. Allah qorusunun bu əzadarlığı belə layiqli şəkildə, bu boyda izdihamla belə nizamlı şəkildə qeyd elədiyiniz üçün